Bugünkü mövzumuz bizim ürəkdə baş verən sinir ağrıları haqqında mən danışacağım. Daha doğrusu ürəyin ümumi ağrılarından danışaq. Bizə həddindən artıq çox pasiyent müraciət edir ki, mənim ürəyim ağrıyır. Və bunların demək olar ki, xüsusən də cavan adamlarda %90% ürəyə bağlı olan problemlər olunur. Yəni, belə bir şey deyəcəm. Döş qəfəsində ürəkdən başqa ən qədər orqan var. Ağciyərlər var, bronxlar var. Bronxun özü var, qida borusu var, traxeya var və s. və ilaxıra. Heç bir xəstə bizə mənim traxeyam ağrıyır, heç bir xəstə bizə mənim qida borum ağrıyır şikayəti ilə gəlmir. Çünki ürək həssas orqan olduğuna görə hər kəs niyəsə oradakı ağrı varsa mütləq şəkildə ürək olduğunu düşünür. Və biz bu pasiyentlərin %95-ində bunun ürək olmadığını bilirik. Sadəcə mən istəyirəm sizə bir daha məlumat verim. Ürək ağrısı necə olur ki, siz normal ürək ağrısı ilə ürək ağrısı olmayan ağrını bir-birindən fərqləndirə bilərsiniz. Ürək ağrısı yol gəzəndə, ürəyin ortasında, döş qəfəsinin ortasında tutan göynəmə, yanma, acışma hissidir. Bəzən bu ağrı qollara vurur, kürəyin arxasına vurur və mütləq şəkildə bunun adı acışmadır. Yəni, batma, sıxma, deşmə, bu ağrılar ürəyə məxsus olan ağrılar deyildir. Və bu ağrılar əgər varsa, yanaşı orqanlarda problem axtarmaq lazımdır. Ürək ağrısı mütləq şəkildə insan hərəkətdə olanda olur. O, sonradan artıq ürəyin ciddi artıq vəziyyəti qoşulanda işin içinə, damarlar çox ciddi tutulanda, bəli, insan oturanda da ağır ola bilər. Amma ilkin dövrlərdə mütləq hərəkətdə olur. Pasiyent əsl ürək xəstəsi belə bir şey deyir, mən yüksəyə qalxıram, məsələn, dağın başına, sinəmin ortasından bir göynəmə başlayır, sıxır məni qoymur yeriməyə, bəli, bu artıq bizim xəstədir. Amma mən oturmuşdum, bir dənə sancma keçdi ürəyimin ortasından, kürəyə vurdu və s. və s. Bu ağrıların heç biri ürəyə məxsus ağrılar deyildir. Bunun belə olub-olmadığını yoxlamaq üçün ən yaxşı müayinə metodu treadmill testidir. Düzdür, treadmill testə qədər biz ən azı rahat olmaq üçün exokardioqrafiya da icra edirik, ürək nəzələ yığılmasına baxırıq. Amma treadmill test bizə tam şəkildə göstərir, bu ağrı ürəyə bağlıdır, yoxsa yox. Çünki treadmill testdə pasiyentə adi kardioqrama çəkilməkdən əlavə, həmçinin hərəkətli kardioqrama çəkilir. Ona görə o hərəkət eləyə-eləyə kardioqramada əgər işemiya baş verirsə, o zaman bəli, biz bu ağrının ürəkdən olduğunu düşünürük. Hətta bəzən mənim yanıma gələn pasiyentlərə adi danışır pasiyent, sancdı, batdı, deşdi. Mən o an deyirəm ki, bu ürək deyil. Çox təəccüblənirlər, daha dərin müayinələr istəyirlər ki, yox, doktor, yoxlayın. Amma yəni, kitablar bunu yazmaz. Kitablar yazır ki, pasiyentin ürəyinin ortasında, yəni döş qəfəsinin ortasında göynəmə hissidir əsl ürəyə. Bunu hər nə qədər də pasiyentə izah eləsən də o səni başa düşmürsə, biz treadmill test edirik. Hətta ürəkdə ağrı, ürəyə məxsus olmayan ağrı olduğunu bildikdə bilə, yəni pasiyentin özü rahatlasın deyə treadmill test edirik və treadmill test bizə tam şəkildə göstərir ki, bəli, burada işemiyə yoxdur. O zaman pasiyenti digər həkimlərə, mədə həkiminə, bəzən çünki dediyim kimi qida borusunun ağrısı olur, mədənin özünün ağrısı olur, diafragma yırtığından olur. Onurğa sütunlarını yoxlatdırmaq üçün edirik, çünki bəzən sinir ağrıları önə vura bilir, onlara yoxlatdırırıq. Bəzən zobun belə bir ağrı vermək kimi bir ehtimalı olur və digər profil həkimlərə göndəririk. Daha yaxşı isə terapevtlərə, çünki terapev artıq bütün hər şeyə baxır və tam şəkildə artıq siz əmin olursunuz ki, ürəkdən deyil və yanaşı hardan verirsə ağrının mənbəyi, ona aşkarlamış olur.